Salam dostlar. Baxın o günü bazar günü idi. İşdən çağırmışlar, getmişdim. Baxın mən bir anlıq gördüm ki, bura həqiqətən Bakıdırmı? Bir dənə maşın yox idi. Bir dənə tıxac yox idi. Çox rahat bir şəkildə gözəl enerji ilə, atmosferlə, aura ilə mən işə getmişəm. Yəni baxmışam ki, günah bizim cəmaatdadır. Sonra başlayırlar ki, ay tıxac belə, ay əlavə yollar çəkilsin, ay metro. Xeyr. Cavab bizim özümüzdədir. Cavab gözümüzün qabağındadır. Allaha and olsun, hər gün elə yaşasaq görün nə gözəl olar. Niyə hər gün maşından çıxırıq yola? Nə vacibdir? Maşınla çıxmalı adamlar çıxsın, işə gedənlər çıxsın, şirkətdə işləyənlər çıxsın, taksi şoferləri çıxsın. Hamı maşınla çıxır. Nə məcburdur maşınla çıxmaq? Başqa ictimai nəqliyyatdan istifadə edin. O günü bazar günü idi. Bax işə getdim. Nə gözəl. Nə gözəl. Bax belə olmalıdır. Avropaya oxşurdu şəhər. Bu maşın düşüncəsi nədir? Bir ailədə 4 nəfərdir, 4-ünün də maşını var. Ata qızın ərə vermir ki, oğlanın maşını yoxdur. Bu xəstə düşüncə nə vaxt yığışılacaq bizim cəmiyyətdən?